Kodyaşçılar və Swift proqramlaşdırma dilini sevənlər, salamlar, necəsiniz? Apple şirkəti tərəfindən bizə təqdim edilmiş bu dil eyni zamanda bizə imkan verir ki, hətta Playground-da uşaqların təzə-təzə öyrənmək istədiyi formatda həmin sözə gedən dili öyrənsin və bu 2024-cü ildə daha böyük bir sıçrayış eləyib əslində Swift dünyası üçün. Mən hələ Swift proqramlaşdırma dilinin versiyasını yeniləməmişəm. Amma indidən deyirəm, çox möhtəşəm imkanlara malikdir. Üstəlik də ki, Swift UI çox gözəl bir şəraitdədir. Amma bizim işimiz sıfırdan bilməkdir. Və gəlin, son harda dayanmışdıqsa, onu davam edək. Son dayandığımız maraqlı məhsullardan, turlardan biri buradır. Və Kozi orada indi bu saat dayanıb və mənim komandamı gözləyir. Burada bizdən istənilən yenə də gemləri yığmaq və switchləri açmaqdır. Amma burada bu dəfə iki portal var. Çox maraqlıdır. Mən heç vaxt bu Playground-a inanmıram və həmişə run eləyəm, görüm yerlər dəyişir ya yox və ona görə də hətta run üçün fast deyərəm, fastest və run eləyəm, görüm hələ bir nəticə dəyişirmi? Xeyr, həmişə eyni yerdədir, həmişə eyni bir deməli imkandır və nəyiri sözü gedən kodu yazmağa çalışırıq, burada onsuz da hamısı bağlıdır və yerini dəyişmir. Əla, bizdən istənilən nədir? Bu məsələni həll eləmək və əlimiz iki portala da çatır. Özdə fikirəm, burada birinin adı Green Portal, birinin də Orange Portal. Onları necə yandırıb, necə söndürmək lazımdır, biz bilirik və düşünürəm ki, başlaya bilərik. Əslində, çox maraqlı bir məsələdir burada. Deməli, portallar elə məqam olur ki, bizə çox mane olur və gəlin ilk birinci onsuz da istəyimiz nədir? İstəyimiz ondan ibarətdir ki, biz bir başlanğıc eləməliyik və həmişə dediyimiz kimi bir dəyişən lazım olacaq. Gəlin deyək ki, var gem count, onsuz da bilirsiniz ki, gem count, yəni hər yığdığım gem və ya mən rubin deyirəm, onları saymaq lazım olacaq və nə qədər ki yığmamışam sıfırdan başlayıram və eyni zamanda bilirsiniz mənə maraqlandıran nədir? Mən oyunda nə şərt qoyum? Yəni bu sözü gedən Kozi. Kodin nə qədər davam eləsin addımlamağa. Məsələ ondadır ki, həm cəm yığılmalıdır. Eyni sayda cəm var, eyni sayda switch var. Bir dənə run edim, görüm sayıları həmişə eynidir. Bəli, 6 cəm ya da 6 switch. Şərt ondan ibarətdir ki, mən bir while yarada bilərəm və bu ikisindən birini şərt olaraq qoya bilərəm. Amma elədirsə, onda deməli, bir dənə də dəyişən yaradım. Var switch count. Gəlin SV count deyim. O da bərabər olsun sıfıra. Gözəl. Və əla. Gəlin deyək ki, while SV count, while SV, öz ona bax, mənə kömək eləmir. Count deməli, nə qədər ki kiçikdir 6-dan. Getdik. Gəlin deyək ki, sadəcə yoxlaq görək, hər şey düz işləyir ya yox. Move forward və run eləyək fastest. Tamam, tərpənir, hər şey yerində. Amma aydın məsələdir ki, ilk birinci onu başa düşürəm ki, yadımızdaca deməli, sağa yönəlmə, sağ prinsipi bir kodlaşmamız var. Həmişə sağa dönmə şəraitimiz var. Çünki elə biz demək olar ki, maşın sürəndə də elə ölkə var. Sol tərəfi nizamlayar, nizamlamağa doğru gedir, sol tərəfli nizamlama, elə ölkə var ki, sağ tərəfli nizamlama. Mən də elə bu sağ tərəfimi əslində çalışacağım, nəzərə alın bundan qabaq ki, biz öyrəndiyimizi. Və hətta gəlin belə bir şey deyim, əgər mənim sağım is blocked right, əgər mənim sağım bloklanmayıbsa, Turn right. Bəli, sağa dön. Amma gəlin addım etməm olsun ən axırda. Buna elə ki, ehtiyacım yoxdur. Və bir də bir şey deyim. İşte şayət tamamən bloklandımsa, hər tərəfli bloklanmışamsa, if is blocked, yəqin ki, mən birbaşa 180 dərəcə dönərəm. Niyə də yox? Turn left və turn left. Belə bir şey və sonda da gəlin sadəcə deyək move forward. Özə bilirsiniz nə edirəm? Hətta if is on jam
indidən yığaq da, niyə də yox. Collect gem və gem count plus bərabərdir 1. Belə bir şey eləmək istəyirəm əslində. Bu qədər. Bir də baxa görə nə alınır? Və alınır mı? Tamam, getməyə getdi. Mənə mane olur ilahi, çox pis mane olur mənə bu işlər. Getməyinə gedirdi, amma bir məqam var. Gəlin, bundan hamısı söndürək. Belə olmaz, ha? Gəlin. Gəlin, biz nə deyək? Deyək ki, orange portal nöqtə is active. Qoy olsun. False və green portal is active bərabərdir false. Qoy hər şey belə başlasın. Yoxsa mən heç alqoritm quranmaram, əgər bunun hamısı mənə mane olsa. Tamam, sağ prinsipinə baxırıq. Aha, gəzə bilir, gedə bilir. Tamam, düzdür. Arada cəm də yığıb, nə gözəl. Aha, demin oradan dönəndə ilk başda götürmədi, amma vay, vay, vay. Olsun, mən başa düşdüm. Ən azı hər şey yığdı. Yaxşıdır ki, şərtimi qoydum switchlərin üzərində. Niyə? Birinci yığılan mənim bu kodumla cəmlər oldu. Cəmlər oldu, əla, möhtəşəm. Onda biz siz neyiniyək? Onda neyiniyək ilahi? Biz yaşılı necəsə açmalıyıq. Və gəlin, biz siz nə deyək? Və gəlin, deyək ki, if nə? If gem count, düzdür mü? Bərabərdirsə 6. If gem count bərabərdirsə 6. Onda green portal is active bərabər olsun true. Məncə belə daha yaxşıdır. Gəlin, yoxlayaq. Demək, 6 dənəsi açılmayana qədər məndə 6 dənəsi seçilməyənə qədər hamısı söndürülürdü. Amma 6 dənəsi seçiləndən sonra 6 rubin məndə əlində olanda gem gərək 5-ci gərək green açıla. 6 Yox, amma o zaman da stop. O zaman da mən tez, bəs buranı kim açacaq? Bəs buranı kim açacaq? Çox maraqlıdır. Həqiqətən də həddən ziyadə maraqlıdır. Həddən ziyadə maraqlıdır. Və məsələn, onda da ki, mən yaşılı açdımsa, onu burada söndürmək istəyirəm. İstəyirəm ki, keçsin o tərəfə. İstəyirəm. Yox, hətta elə eləmərəm. Hətta elə eləmərəm. 6 dənə seçəndə düzdür. Əla olur. Ona söz yox. Amma mənə bir şey mane olur. Əslində 6 dənə seçməyi məni bura gətirir. Bura gətirəndən sonra mən ya gərək söndürəm. Ya gərək söndürəm ya da çox maraqlı bir alqoritmdir. Deməli, məsələ ondadır ki, 6 dənə seçəndən sonra açmağını açıram. Ona söz yox. Amma gəlin, hətta belə eləməyək. Gəlin, eyni zamanda hələ deyim ki, if is on closed switch nə idi? Toggle switch və switch count plus bərabərdir 1. Bunu da təşkil edeyim də və hətta bəlkə də şərtimi qoyaram 2 dənəsi açılandan sonra 2 switch açılandan sonra əslində hər şey eləmək olar, çox maraqlıdır. Gəlin, sadəcə mən maraqlıdır belə bir şey. Yolumu tənzimlədim, hər şey gözəl elədim. Görün, nə qədər ifə ehtiyacım var. Əslində, ya gərək 6 dənə seçəndən sonra 6 dənə seçəndən sonra
6 dənə seçəndən sonra mən nətər eləyim ki, gəlin bir daha bunu bir daha run eləyim. Çünki məsələ ondadır ki, o gedib bundan hamısını. Ha, hətta açır. Tamam. Əslində rahatam, İndi bu saat ora getsə əla olar. Hə, heç ona ehtiyac, 6 dənə saymama ehtiyac da yoxdur əslində. Narahat olmama ehtiyac yoxdur. Ha, gözəl. Əslində çox gözəl alındı. Sadəcə qalır bu da demək ki, bayaqki şərt. If is yox. If gem count bərabərdirsə 6, onda birbaşa heç mənə orange portal lazım olmadı. Bir fikir verin bu məsələyə. Çox maraqlıdır. Deyərəm ki, green portal is active bərabərdir true. Əla. Əla, məncə gözəl. Və amma yəqin ki, bir problemlə üzləşəcəm. Ola bilməz o mənə orada problem yaratmasın. Tamam. Məndə ikisi burdan açıldı və bunlara görə switchlərə görə narahat olmamalıyam. Gedirəm 6 dənəsini seçirəm və çox maraqlıdır. Gəldim 5-ci, gəldim 6-cı, keçid aldım bura. Aha, gəlin söndürə bilirsiniz nə vaxt? Haçan haçan if switch count, gəlin belə eləyək. Switch count bərabərdirsə 3. O zaman mən deyərəm ki, green portal is active, niyə də yox, bərabərdir false. İndi mənə bu saat belə yazmaq çox rahatdır əslində, həddən ziyadə qeyri-adi bir şey eləmir. Amma getdik. Artıq belə başladım. Belə başladım və belə həqiqətən də mənə biraz rahat oldu. Amma baxaq, kod yazarkən ilk birinci ağlıma nə gəlir, ondan başlayırsan, bir də görsən elə ondan asılı qalırsan, hərdən gördüyün alınmadır. Ümumiyyətlə, söndür, sil, bağla və sonra davam elə. Aha, aktiv olur. Aha, bir dəqiqə. Amma o nədən belə elədi? Gəlin baxaq görə ki, hə, düz deyir. Düzdür, hər dəfə yoxsa yox. Yoxsa yox. Məsələ ondadır ki, 3 dənə olandan hər dəfəsində də yoxlayır 3 dənə demək. Mhm. Hə, burada bir məqam var ki, burada bir məqam var ki, açdı. Mhm. Yox, onda belə eləyək. Onda belə eləyək. Mən yəqin ki, belə eləyərəm. Buranı götürərəm. If gem count bərabərdir 6, düzdür mü? Və gedib nə deyərəm? Çünki mən belə eləyəndə Swift 3, SV count 3 hələ bura gələnə kimi elə də qalır. False. Bu onu aktiv etməyə vadar edir. Aha. Çox maraqlıdır. Nə vaxt yandırasan. İki şərti birdən qoymaq hələ ki heç istəmirəm. Amma çox maraqlıdır. Deməli, 6 olandan sonra mən onu yandırıram. O tərəfdən yaxşıdır. Amma Swift deməli, switch count 3 olanda mən artıq bir şey düşünməliyəm. 3 olanda mən onu söndürürəm. Söndürürəm. Çox gözəldir. Amma bir problemlə yaşayıram. Çox maraqlıdır. Bunlar ikisi də bir-birinə ziddir. Mən düşünürəm burada ən yaxşı variant həqiqətən də 6 dənə olması mənə kömək eləyəcək, amma ya bunlardan birini yığışdırmalıyam, ya da şərtləri dəyişməliyəm. Gəlin belə eləyək. Mənə çox maraqlı bilirsiniz nədir? Bunu yığışdırsam əslində pis deyil. Gəlin buranı komment eləyim və run eləyim. 6 dənəsə olanda yaxşıdır, açır. Mən buna bayaq baxdım. Amma çox maraqlıdır. Bu gedir. Hamısını açır. İstəyədim əslində bundan da sürətli gedə. Amma deyəsən bundan sürətli daha yoxdur.
dəyişdi, gəldi. Aha, onu söndürən amil yoxdur. Biz nə edərəm? Bir də təkrarlanmaması üçün bəyək ki, məsələ, hətta bunu buradan götürərəm, bütün hər şeyi nə qədər ki, cəmin üzərindəyəm, yoxlayaram. Məncə bu mənə daha rahat olar və bunu bir dənə qaytarım, bu mənə çox maraqlı gəldi. Yerlərini biraz dəyişdim, biraz dəyişdim, qoy buradan açsın onları, bir problem deyil. Bir də mənə lazımdır, aktiv olmasın, yəni yanıb sönməsin bir daha, kontrol altında olsun hamısı. 5-ci götürdüm, 6-cını götürdüm, tamam və opa, əla, sən demə bir yerdə mənim səhvim var idi və əgər 3, əla, əgər 3-dürsə, çox möhtəşəm. Əslində, biz nə edəmək olar? Əslində, bunu da içinə salmaq olar, amma içinə salsam onda hər bağlının üzərində görüb aktiv eləyər, o da birincini götürməz. Məncə yaxşı idi. Məncə yaxşı idi. Əla, gəlin keçək növbəti tura və sən demə bizi hələ çox maraqlı şeylə gözləyə bilər. Nə gəlir, ilahi? Mən sizə həmişə demişəm, yadda saxlayın, əgər çox sadə görünürsə tur, çox sadə bir dizayna, user interface-ə malikdirsə, onda bilin, bu 100% ən çətinlərdən biridir. Gəlin baxaq görək ki, bizdən nə istəyirlər. Deməli, bizi doğrudan da həqiqətən də çox dəhşət bir tur gözləyir. Belə bir şey bəlkə də olmamışdır. Bu dəfə o mənə özü təsadüfi sayda, deməli, gem sayı verəcək, özü ona da baxan total gems adında bir dəyişən olacaq, onun belə bir imkanı var, random number of gems birbaşa verilib ona, çox maraqlıdır, o mənə təsadüfi bir say verəcək və mən elə bir şey yazmalıyam ki, nə qədər olur olsun onları tapım, yazım, ancaq gemlərdir, burada switch yoxdur, tapım və öz kodumla onu daha da sadələşdirəm. Özə məndən factoring istəyir. Factoringdəki o məqamdakı proqramlaşdırmada sən elə bir kod yazırsan ki, dəfələrlə onu çağıranda, belə deyə də, bir qismi, bir qismi çox yazmadan elə bir qism yazırsan ki, dəfələrlə çağırıb ondan yararlana bilirsən. Gözəl bir şeydir. Və hər dəfə ondan istifadə etmə imkanı var. Amma mənə görə nə dedi ki, bu dəfəsində sənə təsadüfi bir gem sayı gələcək və sən onu elə yazmalısan ki, onları həm əldə eləyəsən və kodun da çox bir factoring bir kodu oxşaya. Tamam. Əslində, işim nədən ibarətdir? İnanmamağa. Gəlin sadəcə birincisi bunun sürətini eləyək. Fastest. Sonradakı çağıraq. Aha. Və görək mənə nə verir? Aha, tamam, bir də həqiqətən də sayı dəyişir. Həqiqətən də sayı dəyişir. Aha. Amma bir dəqiqə. Bir dəqiqə, fikir verin, bilsiniz nəyə? Gəlin, belə saxlayayım. Bir dənə də run eləyim. Bir fikir verin, o mənə bu sıraya təsadüfi qoymaq istəyir, hər hansı bir cəmlər sayı. Bu sıraya, bir də bu sıraya. Ortadakilərə mən deyəsən heç keçid almayacam. Bir dəqiqə bunu bir debug eləyə, yəni dəfələrlə run eləyək görə hələ bu nə olur? Tak, bu sonucun hara qoydu? Hə, düz başın üstündədir. Elə bildim ki, ayda, elə bildim ki, bu tərəfə qoyub və düşündüm ki, səhv elədim. Okey, əla, başın üstündədirsə onu yığmaq lazımdır. İlk birinci başa düşdüm ki, onun başın üstündədir deyana bilər. Və möhtəşəm, bir fikir verin ki, qalır ancaq kod yazmağa, amma dəfələrlə run eləyim sizin üçün. Özü bunu biraz bir neçə dərəcədə fırladım. Bunu görmək istəyirəm. Nə maraqlı bir turdur, həqiqətən də. Həqiqətən də çox maraqlı turdur. Amma bildim, 1, 2, 3 xətt üzərindən ona görə məndən factoring istəyir. Ya da eyni zamanda biz ona refactoring də deyirik. Heç o qədər də factoring sözü istifadə eləmirik. Daha çox refactoring deyirik. Amma əla. Gəlin, buna dair bir kod yazaq. Gəlin, ilk birinci missiyamızı yazaq. Bu sözü gedən Total Gems əgər mənə
Apple şirkəti tərəfindən, bu Playground tərəfindən mənə verilirsə ona toxunmuram. Amma özümdə deyirəm ki, var gem count bərabərdir 0. Beləliklə mən vardan niyə yazıram? Bilirəm. Düzdürmü? Biz öyrəndik ki, let-lə yazılan zaman həmin sözü gedən dəyişən dəyəri heç vaxt dəyişməyəcək. Varla isə dəyişə bilən bir deməli dəyişən yaradır. Onun dəyəri hər zaman dəyişə bilər. Çünki görürsünüz, gem count varla elan olunub. Niyə? Sıfırdır, amma sonradan hər götürdükcə artacaq. Amma mən nə deyirəm? Qoy deməli hərəkətdə olsun Kodi. Nə qədər ki gem count, gəlin belə deyək, gem count mənə nəsə kömək eləmək istəmir. Gem count nə qədər ki kiçikdir total gems, bu qədər. Və gəlin gedə bilsiniz, nə deyək, sözün düzü mən proqramı bağladım, təzədən açdım, amma nədənsə işləmək istəmir. Yaxşı, tab düyməmə cavab vermir. Mən elə while yazıb tab vuranda götürmək istəmir, bilmirəm niyə, amma onda biz belə yazarıq while və deyərək ki gem count, nədənsə götürmək istəmir, bilmirəm niyə. Yandırdım da, söndürdüm də, bağladım da, elədim də, bu proqram nədənsə bu dəfə işləmir. Bundan qabaq əla işləyirdi. Gem count kiçikdir deməli total gems və nə qədər ki yığmaq istədiyim kiçikdir ümumi, yəni təsadüfi bir say var, nə qədər ki ondan deməli azdır, qoy nə inəsin, qoy elə gəlin deyək ki, qoy elə move forward. Taba vuranda əslində işləyirdi, bilməm niyə İşləmək istəmir. Move forward. Əla. Gözəl. Və gəlin run eləyək. Görək ki, nə inəyəcək. Və evvala. Əla. Ən azı dayanmır. Ən azı hər şey gözəldir. Əla. Tamam. Yəni, çalışacaq, düzgün yazıq, çalışacaq. Mən indi enter vururam tab əvəzinə. Amma bundan qabaq mən daha rahat taba vura bilirdim. Nəsə baş verib. Eyb yox. Problem deyil. Deməli, biz nə inəyəcəyik? Bizə əslində mane olan faktorlar var. Mən düşünürəm ki, ilk birinci bizim işimiz ümumiyyətlə bundan qabaq kimi ikisini də söndürməkdir. Gəlin deyək ki, burada hansı rənglərdir? Blue portal, gözünüz tab vuram getmir, ilahi. Blue portal is, niyə bilmirəm, işləmir. Is active, enter vuraq. Bərabərdir. False, belə deyim. Və bir də hansı rəng var idi? Pink yəqin ki, ya da purple. Pink. Pink portal is active. Bərabərdir. False. Super. Və nə inəyərik? Və hətta gəlin belə bir şey deyək. Gəlin elə bir funksiya yazaq ki, func kodi go. Belə bir funksiya yazaq və dəfələrlə artıq func, yox, Kodi Go, bu funksiyanı çağıraq. Demir bizdən fractional bir şey yazaq, fractional deyirəm, factoring bir şey yazaq, elə deyiləyək. Məncə ən rahatı budur və getdik. Deməli, ideal alqoritm nədir? Əslində, çox ciddi, çox maraqlı bir şeydir və getdik. Deməli, funksiyam var, Kodi Go. Və mən nə etmək istəyirəm? Əslində, çox maraqlı bir məqamdır. Sözün açığı bu mənə heç kömək eləməyəcək. Nədə? Onsuz da nə etməliyəm? Onsuz da hər blok zamanı mən dönməliyəm. Bu bir mənalıdır, düzdürmü? Və elə belə də yazım. Nə qədər ki İşləmir də, hətta yenə cəhd elədim düzəltməyə, işləmədi. Nə qədər ki blok deyil, düzdürmü, məncə belə deyək də, nə qədər ki blok deyil, qoy nə etsin, qoy gəlsin, move forward. Çünki blok olan kimi onsuz da dayanacaq və gəlin buna elə turn left dönsün. Məncə əla bir şey alındı, amma burada nədənsə qırmızı göstərir. Ay Allah, bu nə vaxt düzələcək, bu nə istəyir bizdə? Gəlin run edək və oops, you have a check code around the line, try again. Ha, okey, kodi və mötərizəsi yoxdur.
tamam mötəzəsi yoxdur. Bu məndən nə istəyir ilahi? Bu, aha, tamam. Gəlin, bir daha run edək. Bu nəsə ikinci tura keçid alan kimi nədənsə özünü pis apar. Eyvala, əla, əla, biz mənə lazımdır. Əgər belə gedib gəlirsə, hətta deyərəm ki, stop. If is on jam, işləmir ki, işləmir. If is on jam, collect jam, özü deyirəm ki, jam count plus bərabərdir. 1, mən düşünürəm ki, belə ən gözəl variantdır. Deməli, artıq mənim üzərimdə jam varsa, mən onu götürmək istəyərəm və davam edərəm getməyə. Davam edərəm getməyə. Elə deyilmi? Super. Və gedək, yoxlayaq. Məncə, ən yaxşısı budur. Tamam, yığdı. Gəlin bir də baxım. Nətər tez yığdı. Yoxsa heç nə yox idi. Hə, bəxtinə bax, heç nə yoxdur. Hələ də heç nə yoxdur. Bir dənə də run. Aha, bir dənə var yol boyu. Tamam, əla. Stop. Hər şey bundan sonra başlayır. Məsələ ondadır ki, söndürməsəm bu həmin xəttdən heç nəyi götürməz. Mən elə düşünürəm, söndürməsəm heç nəyi götürməz. Heç nəyi götürməz. Ya da birini açım, obsi tərəfə getsin. Nə edərdim? Gəlin ping portal true yazım və run edim. Deməli, başın üzərində varsa götürəcək, yoxdursa keçid alacaq. Hə, mənim işim bilsiniz nədir? Söndürməyi. İstəyəndə söndürüm, istəyəndə yandırım. Hə, böyük problem budur. Aha, onu gəlin bilsin deyək. Kontrol altında tutmaq istəyirsə, deməli, hansısa dəyişənə bağlamaq lazımdır. Bu sözü gedən vəziyyəti. Hə, mən anladım. Ən yaxşısı belə eləyək. Mən bir də bilsin deyəyim. Bar blocked count. Məncə belə yaxşıdır. Neçə dəfə bloklanmışam, neçə dəfə gedə bilməmişəmsə onu əlimdə tutub. Yəni, blok sayını da saysam super olar. Və dayanmadan qabaq, harada sayaq bunu? Dayanmadan qabaq. Və deyək ki, onsa blok olanda dayanacaq, düzdürmü? Blok olmadan qabaq. While onsa da içində nə qədər ki, bloklanmayıb, hərəkət edə bilər, cem yığa bilər. Amma onsuz da gedib haradasa dirənsə, while özü dayanacaq. Gəl dirənmədən qabaq, bir də bir şey soruşum. Deyim ki, if is blocked, düzdürmü? Gəlin deyək ki, blocked count plus bərabərdir 1. Özə funksiyadan kənar yaşadıram və işləməlidir mütləq şəkildə işləməlidir, başqa variant yoxdur. Və mən sayıram. Məncə ən yaxşı variant budur. Saydım, qutardım mı? Nə gözəl. Bunu yoxlamaq üçün bilirsiniz nəyini yərəm? Bunu yoxlamaq üçün ən yaxşı, gəlin deyək ki, getdi ilk dəfə, gəldi keçdi bura. Çox maraqlıdır. Burada olan daşı nə edəcək? Əslində, çox maraqlıdır. Deyək ki, yol boyu məndə belə bir şey baş verir. Məndə işdir şayə bloklanırsa. Gəlin deyək ki, bundan qabaq. Hə, düzdür. Düzdür. Gedib dəysin, sonra açsın. Çünki buranı götürə bilməz. İndi bura açıq qalsa, ikisi də sönülüdür. Əla, ikisi də sönülüdür ki, ilk birinci dəysin, qayıtsın, bura açılsın. Hətta deyərəm ki, if blocked count bərabərdirsə 1, belə bir şey deyək və ping açılsın. Ping portal is active bərabərdir true. Görsən, bir yazma olar. Bir dənə, onu da yoxla görür, Swift dilində bir yazsam olarmı? Əla, keçdi, gözəl, stop. Bunu bir dənə bir yazsaq nə olar? Çox maraqlıdır mənə, bu dilin özündə belə bir şey nə edər? Aha.
tipində problem var, boolean istəyir, amma sən tamam. Bu çox belə maraqlı bir məqamdır və mən onu görmək istədim ki, heç olmasa tolerant yanaşarmı mənim 0-1-imə və true false-uma, yoxsa ciddi olaraq tipə baxar, Swiftdir. Bu da C ailəsinin törəməsi, ona görə də o mütləq tiplərə baxır. Əla, məncə alındı və nə demək istəyərəm? Amma götürəndən sonra, aksiv olandan sonra qayıdıb, bir də dirənəndə mən istəyərəm sönsün. Mən istəyərəm sönsün. Amma bunu söndürməyi də çox maraqlıdır. Yansın, sönsün. Yansın, sönsün. Əgər hətta neçə dəfə olacaq bu? Çox maraqlıdır. Yansın. Birdirsə, onu ikisini də deyək də. Deyək ki, hətta deyərəm ki, else if, hətta belə bir şey də soruşa bilərəm. Else if nə? Else if block count, sadəcə yoxlayıram. Bərabərdirsə 2-yə, düzdürmü? Bərabərdirsə 2-yə, sadəcə yoxlayıram. Portal hansı? Ping portal.is active bərabərdir false. Mən onu sadəcə gözümdən görməliyəm, onun yanaşmasını və açıldı, getdi, dirəndi, dəydi, söndü, getdi, dirəndi. Aha. Sonunu təzdən açmaq lazımdır. Belə eləməkdənsə ən yaxşısı cüt və tək məsələsinə baxa bilərik əslində. Çox maraqlıdır. Və gəlin stop eləyim, deyim ki, əgər gəlin deyək ki, faiz qoyum və deyim ki, əgər 2-yə böldükdə bərabərdirsə 1, onda əks halda, mən düşünürəm ki, heç əks hala şərt qoymayaq. Belə bir şey. Əks halda, məncə belə maraqlı olar. Sadəcə yoxlamaq istəyirəm, çünki orada bir məqam var, yaşlı nə edəcək, onu düşünürəm. Tamam, getdi, dəydi, getdi, götürdü, açıldı. Wow, təsadüfdür, bu işləməməlidir belə. Bu təsadüfdür, bu işləməz. Amma, bilirsiniz, nədir? Çox maraqlı bir şeylədir. Məsələ ondadır ki, mən getdim, təklər və cütlərdə iştirak elədim. Ona görə də, əgər biri true-dursa, opsi false olsun və əksinə, yəni, bunu belə eləsəm, Blue portal false, bir də blue portal true. Məncə, tək və cüt məsələsi ilə bu işə həll eləmək olar. Gəlin bir də run eləyim, o təsadüfən oldu, sadəcə say az idi. Gəlin baxaq, tamam, okey, keçdi, dəydi, ayda, yox deyə sayı etdi. Normal sayı yoxdur ki, bir... tamam, 3 yerdə də var, baxaq. Getdi. Okey. Tamam, götürdü, gəldi. Gedəcək axıra kimi. Açıldı mı? Tamam, ona bəhs edək ki, bir dənə kruq eləsin. Ah, super. Bu əla. Bu möhtəşəm. Super. Gəlin, bir də eləyim. 3 tərəfdə də olmalıdır. Buna bax, sən alın. Bir dənə bir yerdədir. Belə şey olar. İndi deyəcək, təbrik eləyirəm. Yox, harada qaldı ki? Mən başqa nə şərtim var idi ki, o belə... Hə, məsələ ondakı bura elə davam edirdi. Amma mən dedim ki... Düzdür, bunun içi elə davam eləyirdi. İçində də əslində deyə bilərəm ki, gem count filandırsa,
Tamam da hiç değmeye. O kadar dedim, mesela prinsipial değil benim için. Ama yine istiyorum. Üç yerde istiyorum. Üç yerde. Stop. Üç yerde. Üç sırada. Bu o kadar vacip değil ki. Üç sırada olmaz. Ay Allah. Birini götürdü. Getti bunları götürdü. Götürmeye şəraiti var. Özdə orada yaxşıdır ki iki tərəfdədir. Baxa görə ki tamam, getdi onu götürdü. Aa, bu möhtəşəm. Bu əla. Sizi də mənə də təbrik eləyirəm. Çox maraqlı bir yola gəldik, çıxdıq. Deməli, həm bir funksiyamız var ki, dəfələrlə istifadə edə bilərik. Həm də bir while var ki, bütün işi qoşur və içində sadəcə tək və cüt məqamlarında belə bir şərait qurdum. Əla, çünki hər dəfə deyəsə deyiləm ki, əgər blok bərabərdir 1, blok bərabərdir 2, blok bərabərdir 3, blok bərabərdir 4 və hər dəfəsində yandır söndür deməkdənsə, ən yaxşı nə idi? Ən yaxşı elə sözü gedən tək və cüd məsələsinə baxmaq. Super. Özə deyirsən, bizi yeni mövzu gözləyir. Introduction to initialization. Hə, vəssalam. Deyir, qara günlər gəldi. Create the new. Yeni bir şey yaratmaq. Bu, OP dünyasına aid olan bir məqamdır. Elə Kodi məndə bu ana qədər həm, deyəsən, orange rəngində idi və deyəsən, dəniz ulduzu formasında idi, nəsə o idi. Sonra indiki yaşılı idi və bizi qırmızı gözləyir. Biz bir dəfə qırmızı ilə oynamışıq, bundan qabaqki oyunda. Amma mənə deyir, yenisini yaratma imkanı var və gedək görək ki, yeni Kodi necə yazılır. Tamam. Biz bu mövzulara deyəsən keçid almışdıq. Deməli, deməli portal ailəsindən olan və character ailəsindən olan, biz ona class deyirik. Bir, hər hansı bir ailədirsə class deyirik. Tutam, heyvanlar aləmi bu bir classdır. Pişik, it deyək ki, buna yönələn bir məqam, bir obyektdir, törəmədir, yeni bir məhsul, amma o ailədən. Və mənə deyir ki, bir portal ailəsi var idi, bir də character adında ailə var idi və onlardan törənən artıq biz bir neçəsi ilə tanış idik. Blue Portal deyirdik, Green Portal deyirdik, amma əslində portal ailəsindən, tipindən aid olan törəmə idi, instance, obyekt. Eyni zamanda mən bu ana qədər character istifadə edirdim, byte var idi. Hamısına olsa Kodi deyirəm mən. Deməli, elə mən deyirəm də orange rəngində mən dəniz ulduzu oxşadırdım, amma yox, deyəsən, nəsə başqa bir canlıdır, təpəgöz. Deməli, bu təpəgöz də character ailəsindəndir. Belə ki, bundan qabaqki yaşıl Kodi də elə həmin ailədəndir, inanıram. Və gözəl bir söhbətdən gəlir. OP dünyasında qərq oluruq get-gedə Swift ailəsində. Möhtəşəm bir şeydir və yeni bir karakter gəlir. Qırmızının adı Expert-dir deyəsən. Qırmızının adı Expert ailəsindəndir. Expert deməli klası sözü gedən bundan qabaqki karakter klasından fərqlənir. Niyə? İçindəki imkanlar. İmkanlara biz metod deyirik. Metodlar. Yəni, hər hansı bir hərəkət. Feili getmək, gəzmək, tullanmaq, yemək. Bunlar feildir, düzmü? Feili hərəkətlərdir. Və bu kimi imkanlar proqramlaşdırmada hər bir hər hansı bir hərəkəti təmsil edirsə, metod deyirik. Və metod sövq edir ki, nəsə görsün, nəsə bir iş sahibi olsun. Və deyir ki, character və expert olan iki klas imkanlarında müəyyən qədər fərqlilik var. Çünki bir fikir verin ki, ikisində də move forward var, ikisində də turn left, turn right var, collect gem var, toggle switch var, amma bir dəqiqə turn look up deyə ancaq bu qırmızıya verilib məncə, expert qırmızıya verilib və turn look up nədir? Keçən dəfə yanındadır, deyəsən, o nələrsə taxırdı, nəsə yandırıb söndürürdü, belə bir mərtəbə qaldırırdı. Bundan qabaqki videolara baxmışsınızsa, siz bilirsiniz. Gəlin növbətiyə baxaq. Tamam. Və deyir ki, iş işarə yenisini yaratmaq istəyirsənsə, bir neçə dillər var ki, JavaScript-i, PHP-di, başqa C dünyasında olan proqramlaşdırma dilində qarşısına new yazırdıq. Hər hansı bir dəyişən bərabərdir new və klasın adı. Obyekt yaranırdı. Amma bu dildə new yazmağa ehtiyac yoxdur. Python proqramlaşdırma dilində də new yazmırıq. Elə, bax, belə də yazırıq. Ona görə də mən, baxmayaq ki, Swift C ailəsi dünyasında Objective C-dən yaranıb. Amma
dilində çox sadəliyə belə dilində çox sadəliyə bir imza atıb. Necə ki Java-dan Kotlin-ə keçid alanda bir çox sadəliyə orada imza atılıb, amma eyni zamanda da Swift-də də elə sadədir ki, sanki Python-a yaxındır, çox yaxındır Python-a. Bunu sevirəm. Və deyir: "Let expert bərabərdir expert." Və salam. Yəni mənim expert adında olan dəyişənim dəyərini dəyişmədən let-lə təyin olunur. Amma deyir ki, expert klasına aid olacaq. Əgər expert klasından törəmə oldusa, expertdə nələr var idisə, artıq elə mənim dəyişənim onlara deməli şamil olunacaq və bütün imkanlar forward, move forward, turn right, turn left və s. və əlavə expert əlavə olaraq turn lookup var, o təqdim olunacaq. Əla. Və buyurun, artıq bundan sonra turn lookup var. Və use dot notation. Düzdür, onsuz da biz nöqtə ilə hər şey elədik. Yadınızda blueportal.is active. Bu nöqtəli yönəlmə Java dilində var, JavaScript dilində var, Python-da var. Amma PHP-də məsələ yoxdur. PHP-də nöqtəni əvəz edən imkanları özündə ehtiva edib onu icra edən bizdə ox işarəsidir. Yəni, bir neçə dillər belədir, həqiqətən. Elə dillər var ki, ox işarəsidir, elə dillər var ki, nöqtədir. Və əla, expert.turnlookup yazsan, artıq işləyəcək və hər şey elə həmin o expertdən əldə eləyəcək. Və ən əsas odur ki, expert.turnlookup yazanda səni deyir. Sənə əsas onu vurğulayır ki, yəni, inisializasiyadan ilk növbədə keçməlidir. Yəni, düz deyir. Həqiqətən də çox gözəl bir şeydir və start coding. Əla, və mənə kömək eləyir. Burada indi heç kim yoxdur. Hə, bu gözəl bir şeydir və oyunun özünün özəyini, içini göstərir. Burada heç kim yoxdur, əksinə yaratmalısan.